Hər kəyə salam. Bu videomuzda sizlərə hər zaman olduğu kimi, istər telefonla, istərsə də kompüterinizlə pul qazana biləcəyiniz yeni bir tətbiq göstərəcəm. Biz bu tətbiq vasitəsilə maynind elərək Bitcoin qazana bilərik. Yəni burdan bir ay ərzində 30-40 dollar qazanmaq olduqça asandır. Elə videomuz ərzində özüm də burdan çıxarış eləyəcəm. Yəni mən də burada kiçik bir miqdarda pul qazanmışam. Eləsinlə bərabər onu video ərzində çıxarış eləyəcəm. Yəni hər birinizə aydın olsun deyə. Yəni təbii ki, bundan əlavə olaraq hər zaman olduğu kimi bu tətbiqdən ümumiyyətlə pul qazanmağı, pul çıxartmağı Əlavə bir sıra detallı məlumatları vermiş olacam. Siz də videonun sonuna qədər izləyərək gələb bu tətbiqdən pul qazanmağa başlay bilərsiniz. Elə isə mən tətbiqə keçid edeyim. Tətbiqimizin adı Crypto Tab Lite-dır. Yəni mən bunu kompüterisində olan versiyasını e, təxminən 2 ay əvvəl tanıtmışdım sizlərə. E, bunu telefonda daha asandır. Yəni telefonla bunu aktiv edib buradan mining-dən pul qazanmaq olduqca asandır. E, mən bunun linkini videonun altına yerləşdirəcəm. Siz oliqdən rahatlıqla bura keçid edə bilərsiniz. Yəni istəyisiz bunu telefonunuzda mənim kimi yükləyə bilərsiniz. Yəni mən bunu tətbiqə yükləmişəm telefonuma. Elə belə yaxtd Google-un üzərindən istifadə edə bilərsiniz. Bunun özü həm bir brauzerdir. Yəni Google kimi istifadə edirsiniz. Yəni Google-a bağlı bir şeydir bu da. Siz burada axtarış eləyən zaman sizin pullarınız daha da toxalır. Yəni mining-i bunun daxilində edirsiniz deyə. Burdan daha çox pul qazanmağa başlayırsınız. Eə, kompüterlə təbii ki, biraz daha çox pul qazandırır. E, əgər siz o videomuzu izləməyəmsizsə, ekranın sağ üst tərəfində olan videomuzu izləyə bilərsiniz hal-hazırda. Yəni orada bunun kompüterlə istifadə qaydasını izah etmişdim. Baxın, burada mənim hal-hazırda e, nə qədərdir? E təxminən 2 dollar pulum var. Yəni mənim burada 2 ay ərzində olan qazancım Ə e, təxminən 150-200 dollar arasında ola bilərdi. Yəni əgər mən bunu aktiv istifadə eləsəydim. Bunun istifadə qaydası 2 saatdan bir bunu gəlib aktiv edirsiniz. Yəni 2 saat ərzində buradan maynik toplanır. 1 ay ərzində buradan belə deyək 30-35 dollar qazanğın izləyicilərimiz var. Yəni daim belə deyək. Məncə bunun ən məntikli yolu budur ki, e, telefonunuza bir bildiriş qoşun. Yəni 2 saatdan bir aktiv olsun. Məsələn siz o bildirişi görən zaman, yəni bilin ki bunun vaxtı bitibdi və 2 saatdan bir gəlin bunu aktivləşdirin. Mən də yəni gün ərzində hər dəfə bunu belə aktivləşdirsənsiz, e, bir ərzində olduqca yaxşı qazanc əldə edə bilərsiniz. Yəni bunun məntiqi budur. Telefonunuzu yükləyin, elə və ya saytın özünə də istifadə edin. E, burada hər hansı bir Google hesabınızla qeyd olmalısınız. Daha sonra burada hər 2 saatda bir mining-i aktivləşdirərək burdan pul qazana bilərsiniz. Dədim ki, mən bunu axırıncı dəfə nə vaxt aktiv eləmişəm, əsla yadıma gəlmir. Eləbəki video ərzində aktiv elədiyimdir. Çünki heç bunu mən ağlıma gəlmir, yəni bunu aktiv eləyəm, burdan pul qazanmağa başlayıram. Yəni belə deyək, açıq danışım, mənim işimdən çox da vaxtım olmur, yəni YouTube-a ancaq vaxt ayıra bilirəm. Anlayıram, hər 2 saatdan bir bunu geri bilmək yadıma düşmür. Yəni burada toplanan da yəqin ki, referansdan gələnlərdir. Yəni baxın, kimdə bu qədər referans olsaydı, yəni burdan hər ay bəki də 200-300 dollar qazanc əldə edə bilərdi. Çünki bizim bir izləyicimiz var. Onun burada təxminən 5-6 də nə referansı var e və burdan hər ay belə deyək, o bura həm də yatırım eliyibdi. Yəni bura yatırım eləsəz, təbii ki, daha yaxşı qazanc əldə edə bilərsiniz. Yəni bunun prosu da var, yatırım eləyə bilərsiniz. Yəni o burdan hər ay 50 dollardan çox pul qazanır. Belə deyək, o burada bir neçə cihazdan istifadə edir. E, yəni mən bunu pro versiyası haqqında və yaxud burada crypto tab farm var. Yəni həmişə bunu qarışdırırsınız. Yəni mənə də sual verisiz bəzən. Bununla e, bu formuləni qarışdırmayın. Yəni tamamilə fərqli bir şeylərdir. Video arasında bunları deyəsəm sizə. Yəni bunun məntiqini hər biriniz məncə başa düşə bildiniz. E, Videoun altında olan linkdən bura keçid eləyin. Daha sonra yəni burada qeyd olaraq hər 2 saatdan bir bunu aktivləşdirə bilərsiniz. Bu crypto tab light-dır. Kompüter üçün olan versiyası isə elə crypto tabun özüdür. Yəni kompüterinizdə istifadə edə bilərsiniz. Məncə yəni kompüterin sürəti daha çoxdur deyəm. Orda məncə daha yaxşı qazanc əldə eləyə bilərlər. Yenə yəni, mən demişdim ki, video çəkən zaman e, kompüterlə tanıtmışdım sizlərə. Amma da son vaxtlar, yəni bilirik, kompüterlə olan videoları bəyənmirsiniz, çünki hər biriniz bunu telefonda istifadə edirsiniz deyə. Elə deyirsiniz ki, telefonla göstərə bilərlər, bizim üçün də rahat olsun. Dədim ki, burada mənim e, referansım çoxdur. Yəni kimdə bu qədər referans olsaydı, nə bilim vallahi, yəni burdan bəlkə də hərəkət, yəni 200, 300 yox, daha da çox qazanc əldə eləyərdi. Amma indi yəni, bu qədər referans var, heç istifadə edə bilmirəm bunları. Çünki yəni 2 saatdan bircəlik bunu aktiv eləmək zəyədıma düşmür. Daha sonra bununla bağlı olan digər məlumatları verim. Məsələn, burada sizin bir referans kodunuz var. Bunu kopyalayırsınız, göndərirsiniz məsələn dostunuza və ya bu saytda istifadə etmək istəyən başqa bir insana. O sizin referansınızla bura qatılır. Yəni həm də ki siz həmin insanın burada qazandığı puldan müəyyən bir bonus alırsınız. Məsələn, deyək ki həmin adam burdan 10 dollar pul qazansa, yəni onun 50 senti 1 dollar sizə bonus kimi verilir. Təbii ki ondan heç bir pul çıxılmır, amma sizə yəni bir bonus kimi verilir o, yəni tətbiqin özü verir sizə. Ə özəncənin 51 tətbiqdir. Yəni hər ay mənim belə deyək, bir çox izləyicim burdan pul çıxarırlar. Elə onların xahi ilə yenidən bunu çəkib paylaşıram. Yəni onlar burdan pul qazanırlar. Ona səyməyə dedilər ki, sadəcə elə həm tanıtmış ol. Yəni insana da görsün və bir çox insan da mənə həmişə e, formula bunun fərqini soruşurdular. Kripto da formula. Elə həm də onu göstərmək istədim. Dədim ki, bunu yükləyin. Yəni yükləməyə heç ehtiyac da yoxdur. Yəni istərsə saytın özünə istifadə edə bilərsiniz. Amma yükləsə daha yaxşı olar. Daha sonra burda məsələn pul toplayandan sonra burada, baxın Vitra var. Pul çıxarmağı da göstərəm. Daha sonra digər məlumatları verərəm. Burada Vitra Bitcoin deyirsiz. Daha sonra bir bölmə açılır bizim üçün. Vitra bölməsi burada gəlməlidir qarşımıza. Və Vitra bölməsi açıldı. Məsələn mən burada e, adres deyirəm. Burada adresə təbii ki mən məsələn e, burdakı Trust Wallet-da olan və yaxud Trust Wallet-lar, KuCoin-lər və yaxud Binance-də olar. Yəni siz hansı borsada Bitcoin adresini yazmaq istəyisinizsə, məsələn Trust Wallet istəyisə, burdakı kopyala deyirəm mən bunu. Yenidən gəlirəm bura yapışdırıram bura. Daha sonra məsələn, burada mənə baxın deyir ki, minimum çıxarış e, 0.0001 Bitcoin-dir. Yəni dörd nəsə baxım görüm bizim balansımızda bu qədər var. Eləsinə bərabər çıxarış eləyim. E, yəni belə deyim, daha sonra yəni deməyin, burdan pul çıxarmaq olar yoxsa yəni sizin qarşınızda burdan pul çıxarım mən? Ə e, məndə balansımda bu qədər var idi. Elə burdakı mənim balansım da yoxsa başqa bir şey idi. Yəni o qədər istifadə eləmirəm ki, heç özüm də bilmədim. E, hətta mən burdakını yox, yəni trust wallet istəmirəm. Mən gəlim KuCoin-ə E, Kukendə olan adresimi kopyalayım. Çünki mən onu Kukenə gətirib burada satmaq istəyirəm. E, burada depozit deyirəm. Kukenə depozit eləmək istəyirəm Bitcoinim. Bitcoin, Bitcoin seçdim. Daha sonra burada kopyala deyirəm. Kopi adres deyirəm. Yenidən gəlirəm sayta. E, və burdakı adresə artıq mənim yeni e, Kukendə olan adresimi yapışdırıram. Bunu yapışdırım. Daha sonra burada nə qədər çıxarmaq istəyirəm onu yazıram. Elə deyəsən burdakı bu qara ilə yazılan mənim balansımdır. Onu yazın görüm çıxarmaq olar bu. E, 4 dənə 0 var qarşısında, bir də 37 27. Yəni belə bir puldur. Ey, təxminən 2 dollar pul edir bu da. Daha sonra burada robot olmadığımı təsdiqləyirəm. Baxaq görək Vitrav deyəsəm burada. Və Vitra butonunu klik etdim. Baxaq görək bizə nə məlumat verir. E, və burada mənə deyir ki, e-mail ilə gələn kodu təsdiqlə. Baxın, yuxarıda mənə e-mail gəldi. İndi mən o e-mail ilə təsdiqləyim. Daha sonra həmin bölməni göstərəm sizə. E, baxın, mənə e-mail ilə bildiriş verdi. Yəni pulu çıxarmaq istəyirsən yoxsa yox. Mən bunu burada Evitrav təsdiqləyirəm. Yəni confirm Vitrav. Daha sonra məni yönləndirir yenidən sayta. Əbəs salam, mənim transferim göndərildi. Deyir ki, e, təxminən 1 iş gününün ərzində pul hesabıma gəlmiş olur. Elə onsuz da KuCoinə bildiriş, e, KuCoinə bir depozit gələn zaman mənə bildiriş verir. Yəni e, baxın, burdan pulumu çıxardım video ərzində. Yəni pul çıxarmaq asandır. Deyim ki, mən bundan aktiv istifadə etmirəm deyə. Yəni məndə pul az idi. Amma gün ərzində onu 4-5 dəfə aktivləşəsəz miningi. Məncə bir ay ərzində rahat, yəni çox rahat bu şəkildə 30 dollar qazana bilərsiz. E, çalışın bir 4-5 nəfər referansınız olsun. Yəni burdan qazanclı olmaq olduqca asandır. Yəni e, mənzə video ərzində ödəniş gələr bizə və yaxud ödəniş gəlməsə belə, yəni yani, e, yani bəzən ola bilər ki, video ərzində ödəniş gəlmir. Daha sonra mən onun ödəmə sübutunu Telegramda paylaşıram. Yəni dedim ki, burdan pul xaracan yüzlərlə izləyicimiz var bizim. E, baxın, bunlar da mənim pullarım göndərildi. Yəni bir iş gününün ərzində pullar hesabıma gəlməlidir. E, video ərzində gəlsə daha yaxşı olar, gəlməsə belə Telegrama gəlin. Yəni bunun ödəmə sübutunu göndərin sizə. Məsələn, ola bilər ki, sabah gələr. Telegramda göndərirəm. Yəni problem deyil. Telegramda yazarsınız mənə ki, bunun ödəmə sübutunu görmək istəyirəm istifadə etmək üçün. E, mən də bunu göndərərəm skrinlə. Ə e, indi sizə bir şey deyim. Bu CryptoTap Lightin bir dənə pro versiyası var. O pullandı. Yəni bunu light oğan bu heç. Mənim sizə verdiyim link Lightin linkidir. Bunun bir də pro versiyası var. E, o ödənişdir. Təxminə bilirik 1 dollar və yaxud 2 dollar olmalı səfehləmirəmsə. Çünki mən əvvəl görəndə belə idi. Yəni bizim bir çox izləyicimiz istifadə edir ondan. Amma məncə 1 dollar və yaxud 2 dollar verib onu almaq yerinə əvvəlcə bundan pulunuzu qazanın, yəni Lightin özündən pulunuzu qazanın. Daha sonra yəni ora yatırım edirsiniz. Yəni mənim düşüncəm budur. Əlbəttə də burada farm var. T.farm. Tab yəni tableləsində crypto farmdır. Amma bunu bəzən qarışdırırsınız. Baxın, bunun istifadə qaydası budur ki, e baxın, yuxarıda bizə bildirişdə verib ki, e, sən test modundasansan, yəni demo mod, test modu deməkdir. Yəni təbii ki, burada bizim hesabımız gerçək deyil. Deyir ki, sən burada əgər hesabını real hesaba çevirmək istəyirsənsə, bura yatırım eləməlsən. Yəni bilmirəm, yatırım nə qədərdir? Təxminən belə deyək, bəlkə də 10 dollar, 5 dollar. Yəni belə bir puldur. Amma burada sizə qazandığınız puldur. Məsələn, bizim izləyicimiz var ki, Əgər e, elə etməyə yazır ki, burada mənim, elə biləm, baxın, burdakı sıfırların yerinə mənə deyək ki, burada 200 dollar pul var. Bunu mən çıxarmaq istəyirəm. Yəni amma o yuxarı fikirlərin ki, baxın, burada altda da bizə bildiriş veririk ki, demodur və ya yuxarıda da bildiriş verir ki, demodur. Yəni bunu istifadə eləməyin. Əlaqə e, əgər istifadə eləmək istəyirsinizsə, yəni bura yatırım eləməlisiniz. Yatırım eləyib hesabı çevirirsiniz e, real hesaba. Daha sonra hə, burada e, mining eləyə bilərsiniz. Yəni bunun da məntiqi belə demək elə kripto tabunu öz üzükümüdə. Yəni burada necə 2 saatdan bir aktiv eləyirik. Formula üzrə, yəni 1 saatdan bir, 2 saatdan bir aktiv eləyərək pul qazana bilərsiniz. E, kompüter versiyasında dedim sizə, Crypto Tabun özüdür, onun videosu var idi kanalımızda. Yəni onu izləyərək ətraflı məlumata sahib ola bilərsiniz. E, məncə yəni ən rahat pul qazandıran mining tətbiqi və yaxud mining saytı elə bu Crypto Tabun özüdür. E, yəni belə deyək, burdan çox rahat bir şəkildə pul qazanmaq olar. Çünki elə bizim bir çox izləyicimiz də pul qazanıbdı və yaxud elə mənim özüm də sizinlə bərabər burdan pul çıxarış etdim. Yəni belə deyim, e, burdan özüm də pul çıxarmasam heç sizə deməzdim bunu. Yəni düzdür, buradan əslində çox ödənməsi budur görmüşəm. Yəni ödəniş sübutları var məndə. İzləyicilərimizin çıxartdığı pulların ödəniş sübutu da var. Yəni dedim ki, inanmasa belə gəlin onları göndərim sizə. Yəni bunun da ödəniş sübutunu görün. Daha yəni başqa nəniyə bulalaşımcım. E, əgər yenə nəsa bu sualınız yaranarsa, məsələn bu kripto tabın özü ilə bağlı, e, nə bilim, məsələn buradan pul çıxarmaqla, məsələn, burada əgər pul çıxaran zaman bir problem olsa, gəlin mənə yazın e, və ya aktiv videonun rəbliməsinə yazın. Yəni görən zaman hər birinizə köməkli eləyirəm.